Azərbaycan Respublikası Qarabağ iqtisadi rayonunun bir hissəsində müvəqqəti yerləşdirilmiş Rusiyanın sürtmalı azadlanan kanton qitineti artıq xayqları məskunlaşdırıldığı ərazidəki iqtisadi və kriminal duruma birbaşa müdaxilə etməsi rəsmi təsdiqlənir. Mədat.az xəbər verir ki, digərləri Xankənddəki separatçı terrorçu rejimin qondarma dövlət naziri Qurqeyn Neysesyanın dünən axşam Facebook səhifəsində etdiyi növbəti paylaşımda da sübut edir. Separatçı məmurun paylaş cümdandan bəri oldu ki, sərniyəmlərin tərcimində Azərbaycan Respublikası ərazisinə Rusiya hüquq mühafizə orqanlarının nümayəndələri daxil olub. Həmən əməkdaşlar ərazidəki iqtisadi cinayətlərə də birbaşa müdaxilə edir və öz bildikləri kimi tədbirlər görürlər. Artsaq sülməli qüvvələrin tərcimində Rusiya hüquq mühafizə orqanlarının nümayəndələri ilə əməkdaşlıq qısa müddətdə bazarda müxtəlif məhsulların inflyasiyasına, qeyri-sağlam rəqabətə və iqtisadi maraqların toqquşmasına səbəb olan cinayətləri neytrallaşdırmığa imkan verəcək yeni sürət qazandı. Arsıx dağı bəzi təməkkül ekspertçilərin hərəkətləri səbəbindən humanitar daşımalarla təşkil edilən zəruri ərzaq, dərman və zəruri əşyalar çox vaxt planlaşdırıldığından daha az miqdarda olur. Bütün bunlar elə qurulub ki, heç kim özünün məsuliyyətdən kənar hiss etməsin. Bir dəfə sizi bu cür hərəkətlərdən və maddi ziyan vurmaqdan çəkinməyə çağırırıq. Üzdən artıq Dövlət Nazirinin açıqlamasında belə deyilir. Məlum olur ki, 20 Nisan ayında da oxşar bəyanatı olub. Diləldən bir daha Rusiya imperiyasının Azərbaycan arasındakı sürhmli adlanan ordusunun birbaşa işğalçı qüvvə olduğuna və onun müstəqil Azərbaycan Respublikasının suverenliyini, konstitusiyasına, qanunlarına hecə sayaraq tapdadığını sübut edir. Putin tabeliyindəki hərbi birliklər torpağımızdakı faktiki olaraq bütün proseslərə müdaxilə edən idarəçilik danışınılını formalaşdırıblar. Biz bunun belə olacağını həmin kontentin əramızə daxil olduğu ilk günlərdən demişdik.